Salamlar hər kəsə. Bu dəfəki biz epizodu fərqli olaraq Azərbaycan dilində açırıq və bu dəfəki epizodu biz Azərbaycan dilində edəcəyik. Biz Vüsalla indi müzakirə edirdik ki, nə formada eləsək daha yaxşı olar. Çünki əslində əlbəttə ki də bu podkastların məqsədi böyük bir kütləyə çatmaq və bizim fondumuzun Qafqaz Ventures'ın görmək istədiyi profil, founder profilini, təsisçi profilini belə deyək, bir növ göstərməkdir və insanlarda bu suallar olur ki, həmişə bu təsisçilər necə olurlar ki, böyük yatırımlar alırlar, bu çətinliklərdən necə keçirlər və s. bunları göstərmək istəyirik. Bugünkü qonaq da bizdə Vüsaldır. Mən istəyərdim ki, Vüsalın storiesini, Vüsalın hekayəsini biz sizlərə göstərək, deyək, onun öz dilindən eşidək. Ona görə də Vüsal, birinci sual bizdə həmişə belə olur ki, kimdir Vüsal, nə işlə məşğuldur hal-hazırda və biz bütün əslində sənin çalışacaq hekayənin əsas önəmli hissələrindən keçək. Amma qısa bir başlanğıc versəydin, buyur söz səndə. Sağ ol, Samir. Çox sağ ol dəvət elədiyin üçün. Mən kiməm? Bir Azərbaycanlıyam. Zaqatalada doğulmuşam. Təhsilimi Bakıda başa vurmuşam. Sonra Neft Akademiyasında Computer Science, kompüter elmləri ixtisasını bitirib, ondan sonra software engineer kimi. Bu arada Azərbaycanca danışaq deyirik. Mən də mümkün qədər çalışacağam ki, Azərbaycan sözlərini əvəz edeyim, amma bəzi bizdə terminlər zaten Azərbaycanın özündə də ingiliscə olduğu üçün bəzilərini o şəkildə deyəcəm. Software engineer-də proqramist kimi tanıyırlar Azərbaycanda daha çox. Amma software engineering daha geniş bir məfhumdur. Bu proqram təminatı mühəndisliyi, bu yəni proqram təminatı ilə bağlı bütün işləri görə bilmək, onun dizaynından tam onun məhsulun istifadəçilərə çatdırılmasına qədər işləri özündə ehtiva eləyir. Azərbaycanda bir neçə şirkətdə çalışdım. 5-6 il sonuncu yerim AZSL-də idi. 5-6 il orada çalışdım. Ondan sonra Avropaya köçdüm. Avropada da yenə bir neçə yer dəyişdim. Sonuncu iş yerim Uber idi və 2019-cu ildən etibarən 2019-da Uber'də olduğum zaman bir yan layihə kimi başladığım bir iş 21-lərdə artıq bir ciddi bir şəkil almağa başladı. Mən də Uber'dən çıxdım. Sonra bizim YC belə deyim səyahətimiz başladı. Şirkət bir şəkil almağa başladı və budur ki, 4 ildir bu şirkətin üzərindəyik. Yəni qısaca belə özümü izah eləyə bilərəm. Texniki backgrounddur, riyazi backgrounddur. İndi də biznes tərəfə yönəlmişik. Çox maraqlı. Amma biz fikir versək, əlbəttə ki, burada bir məntiqi ardıcıllıq var ki, siz burada başladın, getdin, səhv eləmirəmsə birinci Berlinə, səhv eləmirəmsə getdin Karimlə birlikdə, daha sonra isə Uberdə. Amma biz fikir versək ki, o yan layihənin başladığı müddət pandemiya ilə də biraz üst-üstə düşür. Çox adamın həyatında belə deyək də böyük rol oynayıb pandemiya, bəzən yaxşı mənada, bəzən pis mənada. Bəs səndə də bu mu idi səbəblərdən biri, yoxsa artıq sən o qədər çox işlədin ki, bu korporativ deməyək, böyük şirkətlərlə deyək və sən belə qərara gəldin ki, artıq mənim nəsə yaratmaq vaxtı. Düzü Azərbaycanda olduğum müddətdə də bizim bir startapımız vardı. Çatdırılma və çatdırılmanın menecmenti hissəsində bir işlər görürdük. Düzü sonra biz bu 2014-2015-lərdəki söhbətdir. Sonra biz onu axırına daha doğrusu məhsul kimi çıxartdıq, müştəriyə çıxdıq, amma bir şəkildə sonunu gətirə bilmədik. Orada düzü çoxlu öyrəndiyim məsələlər oldu, onu başqa vaxt danışaram. Bilmirəm, bəzi adamların içərisində həmişə bu build etmək, bu bir şeyləri ərsəyə gətirmə bir hissiyatı olur.
Məndə də həmişə olub o bir daha insanların həyatına toxunmaq deyirlər bəzən onu. Bu hissiyat məndə olub. Məsələn, deyirdim ki, yəqin ki, software engineer olmasam, power falan ola bilərəm. Yəni yemək bişirib məsələn insanlara toxunma. O ya da ki, bu arada mən 1-ci qrupa verməmişdən qabaq bu ixtisas və həkimlik düşünürdüm. O da məsələn insanların həyatına təsir eləmək falan onunla əlaqəlidir. Və bunu sən ən böyük şəkildə necə eləyə bilərsən? Təbii ki, Uber-də bir software engineer kimi bunu eləyə bilirsən, amma çox da onu ölçə bilmirsən, nə qədər toxunursan. Amma məsələn öz şirkətini build edib, onu istədiyin kimi formalaşdırıb daha böyük miqyasda bunu eləyə bilərsən. Yəni əslində çox dərinə gedəndə o kökündə o durur. Həmişə beynimdə olub yeni bir şirkət qurmaq. Azərbaycandan ayrılanda əslində bizim o əvvəlki startapın alınmamağı falan beynimdə şey var idi. Gedim görüm bu Avropanı, bu dünyanı, bir şeylərimi miss eləyirik. Yəni bir şeylərimi gözdən qaçırırıq, nə baş verir? Əslində çox maraqlı öyrəndiyim məsələlər oldu əslində. Nələrə düzgün baxmamışıq Azərbaycanda olduğum vaxtı, nələr bizim gözümüzü açdı. Pandemiyadan qabaq başlamışdım mən. Pandemiyada artıq o məsələ məndə ciddi bir forma almağa başlamışdı. Pandemiyanın mənə belə bir faydası oldu, belə deyim də, hər krizi fürsətə çevirmək lazımdır. Orada dedim ki, onsuz da 1-2 il görsənir ki, çox da bir maraqlı bir şey baş verməyəcək həyatda, çöldə. Elə kakraz və özüm də bir build eləməkdən, bir şeyləri ərsəyə gətirməkdən çox zövq alan biriyəm. Mənim üçün əslində çox sıxıcı keçmədi ona görə pandemiya. Çünki günüm çox xoş keçirdi həmişə nəyisə tapmaq, nəyisə build eləmək. Və onsuz da bazarda qeyri-müəyyənlik böyük idi. Və bu da mükəmməl bir vaxt idi əslində bir şeylərin fundamentini qurmaq. Bu şəkildə formalaşdı əslində bütün bu yol deyək. Çox əslində dediyim kimi də belə maraqlıdır, hər tərəflidir və belə deyək də make sense ingilislər demişkən necə bu yol gedir. Bəs self-hosted data lake house nə deməkdir? IOMETA bir saytına girsək görə bilərik ki, orada self-hosted data lake house yazılıb. Məlum məsələdir ki, siz enterprise-larla işləyirsiniz, böyük şirkətlərlə işləyirsiniz. Və bu ümumiyyətlə sizin yaratdığınız layihə, project artıq böyük bir şirkətdir. Nəyə kömək edir və niyə lazımdır? Əslində veb saytda yazılan o dəyişilə bilən bir şeydir. Çünki o belə deyim də işin positioning tərəfi, hansı məsələn satış üçün və ya birilərinin çünki çox qısa zamanda bir adam girib qərar verməlidir ki, bu produkt mənə uyğundur yoxsa yox. Ona görə də bəzən o günün tələbinə uyğun bir sözlərdən istifadə etməlisən. Əslində işin kökü biraz başqadır. Bizim işin kökündə bizim tutduğumuz segment daha çox böyük şirkətlər, yəni burada Fortune 500 deyirlər məsələn Amerikada belə bir Fortune 1000 deyil, global düşünə bilərik 2000. Plus üzərinə government falan, hansı ki böyük bir IT infrastructure-sı var və böyük data ilə bağlı tələbləri var, məlumatlarla bağlı. Niyə bu targeti seçmişik? Çünki biz başladığımız zaman bizim başladığımız komanda founding team deyək, biz bu experience-dən gəlirdik. Məsələn, mənim Uber experience-im, təcrübəm, OLX-dəki, AZSL-dəki eyni vaxtda mənlə birlikdə eyni vaxtda başladığımız digər bir dostumuzun bir yerdə başlamışdıq. Məsələn, onun Google, Shopify, Zalando experience falan. Biz böyük enterprise-ları görüb və oradakı problemləri görüb o problemlərə uyğun bir solution düşünmüşdük. Məsələ nə idi? Biz əvvəl düşündüyümüz solutionu çox da belə business mindlı düşünməmişdik. Yəni segmentimiz budur falan yox. Biz bu problemi görmüşdük, amma zamanla biz onun business tərəfini anladıqca, tamam bizim segmentimiz budur. Çünki biz oradan gəlirik. O problemi görüb o problemi solve edirik. Biz indi də
böyük enterprise-ları hal-hazırda bu enterprise-larda enterprise Azərbaycanca bilmədim. Böyük şirkətlər deyək də, elə sən dediyin. Commercial qurum. Bəzi sözlərin tərcüməsini tapmaq çox Bəs olacaq. sözləri Böyük enterprise-larda hal-hazırda vəziyyət getdikcə AI da bu məsələnin biraz katalizator rolu oynayır bu məsələdə. Artıq dataya ehtiyac böyüyür. Artıq sadəcə cloud, sadəcə on-prem anlayışı qalmır. Çoxlu private data centerlər yaranır, on-premlərə geri qayıdış başlayır. Cloud-dakı vəziyyət get-gedə dəyişir. Çünki artıq yeni bir investment çağı başlayır data space-nə. Çünki AI ilə bağlı artıq enterprise-lər baxırlar ki, AI-ın foundationu datadır. Datanı üçün əvvəllər məsələn 10 terabayt datası olan indi artıq 100 terabayt, 10 dəfə, 100 dəfə böyüyür. Bu yeni bir investment çağı deməkdir. Yeni bir investmentdə də hər şeyi əvvəl öyrəndikləri problemləri təkrarlamamaq istəyirlər. Əvvəl öyrəndiyi problemlər nə idi? Cloud-da lock-in var. Bu amma məsələn böyük enterprise-ın xərci 50 milyon, 100 milyon dollar civarındadır. Və orada negotiation power ehtiyacı var ki, məsələn bir şirkət əgər bir cloud onu bağlayırsa, o gedib orada məsələn endirim ala bilmir falan. Amma desək ki, mən başqa yerə də keçə bilərəm, böyük endirim alma ehtimalı falan var. Başqa tərəfdən baxanda artıq petabaytla datanın birinin əlində olmağı yaxşı bir his deyil bu böyük enterprise-larda. Bu bir. İkinci, görürsünüz ki, privacy ilə, security ilə bağlı bir sürü problemlər yaranmağa başlayır. Yenə AI bunu körükləyir. Yenə dediyim kimi, bütün bunlar hamısı siqnallardır ki, artıq bu böyük enterprise-lar yeni bir investment axtarırlar. Doğru bir şəkildə platform nədir ki, məni cloud-a bağlamasın, tam flexibility versin, istəsəm cloud-a, istəsəm on-prem-ə, istəsəm mənim private cloud-uma. Privacy security bunun trigger edən məqamlardan biridir. Və biz bu məqamda tamamilə böyük enterprise-lara fokuslanmışıq. Tamamilə fokusumuz odur ki, o böyük enterprise 5 data center, 10 data center və ya hybrid bir şəkildə cloud-u var, on-prem-i var, private cloud-u var. Onlar üçün bir global data plane konsepti verilir. Çünki onların ən böyük çəkdiyi problemlərdən biri də mənim datam biri burdadır, biri ordadır, görmürəm. Burada bir policy yaradıram access üçün. Amma bu qalır. Burada ayrı yaradıram, yəni aləm bir-birinə dəyib. Biz onlar üçün bir dənə platforma veririk. Oradan girirlər, bütün işlərini orada həll edirlər. Fərqi yoxdur ki, bu cloud-dadır, on-prem-dədir və bunlar biz biraz köhnə modelə qayıtmış oluruq ki, self-hosted, yəni platformu biz onlara veririk. SaaS falan deyil. Çünki SaaS çox belə deyim də populyar modeldir. Amma petabaytla datanı idarə etmək üçün doğru deyil. Yəni mən müəyyən bir value əldə edəcəm. Yəni sənin mənə xidmət verirsən, hazır bir sistem verirsən. O value burada artıq o qədər rol oynamır. Çünki itirdiyin çoxdur. Belə deyim də cloud-un o hype-ı da bitib artıq. Yəni daha artıq insanlar praqmatik baxmağa başlayır. Və belə deyək də data hamısı bütün oxlar göstərir ki, bizim üçün də çox maraqlı bir timing oldu. Əslində biz sadəcə kim ki privacy istəyir, kim ki on-prem istəyir nəzərdə onunla başlamışdıq. Amma indi elə bir şəkil aldı ki, bu demək olar ki, hər kəs üçün o böyük şirkətlər hər kəs üçün uyğun bir platform olmuş oldu. Daha geniş açıqlama verdim. Yes, amma çox maraqlıdır. Nəyə görə? Çünki ola bilər ki, siz bu problemin içində olasınız, bunu başa düşəsiniz, amma bu elə bir problemdir ki, bu yəni hər adam yoxdur da, hər adamda olmur. Siz dediyiniz kimi çox böyük şirkətlər, yaxud da ki, hökumət databazaları, yəni onların bu problemidir. Və Bəli. biz startaplara baxanda görürük ki, məsəl üçün roadmap yazır, deyir ki, məndə dediyin kimi də SaaS-dır, yaxud da ki, platform as a service-dir. Deyir, mən başlayacağam SME-lərlə, sonra da enterprise-lara keçəcəm. Amma elələr də olur ki, sənin kimi deyir ki, mən birbaşa ancaq enterprise-lara satış eləyəcəm. Burada bəs bu penetration hissəsi necə olur? Yəni onlara daxil olmaq. Çünki adətən biz bilirik ki, xüsusən də böyük şirkətlərin çox böyük due diligence prosesləri var, yoxlanış prosesləri, satış cycle belə deyək də çox uzundur və aylarla vaxt alır ki, onları
heç olmasa bir, sınaq müddətinə, götürmək. Bəs bu proses sizdə necə baş verir? Yaxud da ki, bunun üçün sizdə belə bir həkklər var imiş ki, siz dediniz ki, biz bunları işlətdik və bu bizi, eee, çox kömək oldu və s. Hı hı. Mən razıyam ki, yəni standart yanaşma həmişə nə olur? Yavaş-yavaş başla. Yəni kiçikdən başla, sonra orta seqment, sonra yuxarı seqment. Və bu SaaS-da daha məsələn bizim platform SaaS olsaydı, orada edilə bilən bir prosesdir. Hı, Çünki bu dəqiqə bizim platformun balaca bir şirkətin qurub işlətməsi ağırdır. Yəni sərf eləmir, bizə də sərf eləmir, o adama da sərf eləmir. Və ona görə mən onlarla gedə bilmirəm maalesef. hı hı, Amma ki, bir tərəfdən də yəni başlanğıcdan bizim problemimiz, yəni bəlli bir seqmentin problemini çözmək idi. Məsələ nə oldu? Minusu odur ki, daha böyük investment tələb eləyir. İlkin. Çünki, enterprise-ə gedib çıxmaq üçün məsələn bir başqa bir şirkət nə edir? Yavaş-yavaş böyüyür, timini formalaşdırır, produktını formalaşdırır, compliance-ları formalaşdırır. O bir neçə hissəsi var da. Yəni bir o sadəcə satmaq deyil. Çox məsələn satdığın arxasında dura biləcəyin komanda varmı? Və ya texniki komandaya satdın, procurement-dan keçə bilirsənmi? Compliance-lardan keçə bilirsənmi və s. Bizim bəlkə biraz naiv belə baxdıq həmin hissəyə, amma belə deyim də hədəfimiz çox bəlli idi ki, yəni bu seqmentə getmək istəyirik. hı hı, Yəni mənə də çox məsləhət verdilər ki, yox balacadan başla, ortadan başla. Mən də make sense eləmir. Başa biznesi anlamağa çalışıram, çünki tamamilə engineering background-dan gəlmişəm və yavaş-yavaş özüm biznesə adaptə eləmək istəyirəm. Düzdür, make sense eləmir, mənə çatmır bəzi şeylər. Niyə balacadan başlayım? Çünki biz bunlar üçün yaradırıq bunu. Amma yəni mən də deyirdim ki, yox da, yəni bu işə getmək istəyən bir adama traktor vermək kimi bir şeydir. Yəni bu işə get gəl traktorla. Yəni çox da uyuşmur. Bəlkə də sıfıra qayıdıb elə bir şəkil başqa bir produkt, yəni indiki produktumuz yox. Başqa bir produkt eləyib onlarla məsələn yavaş-yavaş böyümək ola bilərdi. Amma bizim yolumuzu giriş üçün maraqlı bir şey oldu. Məsələn biz böyük müştərilərlə danışanda, yəni o dəqiqə maraqlı bir şey alınırdı. Sanki məsələn bir hissiyat bu idi. Sanki 4 il qabaqdan gəlib bizə sifariş veriblər və indi də bir-bir soruşur ki, bütün bunlar bu itemlər hazırdırmı? Yəni o dərəcədə fit var idi. hı. Və satış üçün əvvəldə sənə 100 dənə müştəri yox, o biraz bizim görüşümüzün başlanğıcında da danışırdıq ki, bəzən məsələn minlərlə adam yox, 1 dənə, 10 dənə, 100 dənə true fan lazımdır. Və biz onun axtarışındaydıq ki, bir dənə doğru bir fanımız olsun, həqiqətən müəyyən qədər riskə gedə bilən. Amma zaten bizim solve elədiyimiz, çözdüyümüz məsələləri də hər kəs çözmür. Hı. Onun da fərqindəyik. Yəni belə bir müştəri biz tapdıq. Bu Dell idi, Amerikadakı onların baş ofisindən görüşdük. Yəni onlar başa düşürdülər ki, biz startapıq, çox şey əksikdir falan. Amma ki həqiqətən o bizim həll elədiyimiz məsələləri onları başqa heç kim onlara təqdim edə bilmir. Bütün o belə deyim də $1 şirkəti olsam belə uyuşmur. O vision olaraq uyuşmur. Məsələn, məsələn mən deyəndə ki, IUMIT nədir? O konsept və necə ki növbəti 10 illik bu AI Foundation nəyə oxşuyur? Onu digərlərində görə bilmirdilər. Yəni burada konsept olaraq üst-üstə düşdü. Dedi ki, yəni biz birlikdə addımlamağa hazırıq. O şəkildə belə deyək də biz həm istədiyimiz müştərini tapdıq, həm də digər müştərilərlə danışanda artıq rahatca referens verə bilirik. Çünki inanılmaz skopda işlədirlər platformanı. Yəni minlərlə serverin üzərinə qurub işlədirlər. Çox böyük. Yəni bizim beynimizdə tutduğumuz scale-dən belə kənara çıxırlar bəzən. Yəni bizi belə türklər demişkən zorlayırlar bəzi məqamlarda. Əslində, eee,
doğrudan da düzdür ki, yəni 100 dənə yəni kəmiyyət yox, əsas olan o müştəridəki o keyfiyyət, risk etmə istəyi çox önəmlidir. Amma mən inanmıram ki, siz orada müəyyən bir hissədə büdrəsəydiniz, onları onları çox incitsəydi bu məhsul çox da uzun bir müddət bundan məncə davam eləməzdilər. Yəni siz bu mükəmməl bir şeymi ya da mükəmmələ yaxın bir şeymi doğrudan qurmuşdunuz ki, onlar doğrudan da dedilər ki, hə, biz bunu işlədirik, biz razıyıq ki, müəyyən orada çatışmazlıqlar olsun, amma overall bizi qane eləyir. Yoxsa hələ siz dediniz ki, yavaş-yavaş sizlə bir yerdə düzəldək. Yəni bu hissədə o risk onlar tərəfdən çoxmu idi, yoxsa belə nisbətən əslində az idi? Eee, çox deyildi. Çünki bizim o 4 il əvvəl 4 il işləmişik. Yəni bu birdən-birə 1 ilin bir produktu deyildi. Yəni bir hədəf üzərində dayanmadan 4 il işləmişik. Az adamla işləmişik, amma daha sürətli. Çünki müştəri olmayanda sistemdə çox sürətli move eləmək olur. Yəni hərəkət eləmək olur, üzərinə qoymaq olur. Yəni ona görə biz 4 il müddətində çox sürətli şəkildə biz bunu produktu yarada bilmişik. Amma məsələ nədir? Biraz bəxtimizin gətirdiyi tərəflər var idi. Çünki niyə? Çünki predict elədiyimiz, bizim öngördüyümüz çox şey 99% üst-üstə düşdü bugünkü reallıqla. Məsələn, hətta bizim eləmədiyimiz, arxaya atdığımız məsələlər var idi ki, qoy bunu da eləməyək də, öhdəsindən gələ bilməyəcəyik. Sonra müştəri ilə birlikdə o istək gələndə biz bir-birimizə baxırdıq ki, yadındadır bunu danışırdıq da, bunu eləmədik, bunu eləmədik. Əslində bilib eləmədiyimiz o qədər şey var idi. Eee, amma biz onu sürətlə, belə deyim də, məhsula qoya bilirdik. Niyə? Çünki onu araşdırmışıq, onu başa düşürük, know-how-umuz var. Çünki indiki dövrdə ən vaxt aparan şeylərdən biri o dizaynı düşünməkdir. Yəni tam olaraq o bir feature-ni o məhsulun içərisinə nə şəkildə qoyacaqsan. O inanılmaz vaxt alan bir şeydir. Amma bizim zaten çoxlu, belə deyim də, R&D'miz var idi. Yəni backup kimi dururdu. Müştəri istəyəndə artıq bizim üçün 2 qat motivasiya oldu ki, okey, bunu sadəcə biz düşünməmişik. Həqiqətən, yəni müştəridə də ehtiyac görsənir. Müştəri dediyimiz bu arada məsələn 2 tip müştəri düşünülə bilər də. Bizim satdığımız adam executive adamlar idi. Yəni biz belə bir visionumuz var, data platformu yeniləmək istəyirik falan. Təbii ki, texniki adamlar da iştirak eləmişdi. Amma sonra işləyə-işləyə biz fokuslanırıq istifadəçiyə. O buyer dediyimiz alıcıya yox. Alıcı pulunu yəni təsdiqlədi, procurement-dən keçdi. Amma sonda artıq biz istifadəçi ilə işləyirik. Gündüz bizim hətta 3 injinerimizi məsələn müştəri tərəfə qoyduq. Onlarla birlikdə işlədik. Əslində müştəri 3 injinerimizi qoyduq deyəndə birincisi ən əvvəldə mən idim. Yəni biraz onlar üçün də sürpriz olmuşdu. Başa düşmədim. CEO gəlib özünə şey yazdırıb, işçi kimi yazdırıb işləmək istəyir falan. Mən də çox orada ruslar demişkən payot eləmirdim ki, yəni balaca bir timikdə yoxdur adamımız. Amma Elədir. tək o deyildi. Yəni adamımız olsa belə mən hər bir yeni bir iş çıxanda mən onu görmək istəyirəm. Çünki sonra onu kiməsə verəndə mən başa düşüm ki, o işin skopu nədir. Yes. Bu O məsələn burada doğru. da ola bilər, satışda da ola bilər. Yəni eləmədiyim finans tərəfi ola bilər. Hər işdə müəyyən qədər mən də iş görürəm ki, çünki onu kiməsə tapşıranda başa düşürəm ki, o işin həcmi nədir, nə ağırlığı nədir. Orada birinci yerə özüm iştirak eləmişdim. Sonra bir nəfər başqa komandadan qoşdum yanıma. Ondan sonra komanda böyüdükcə artıq tamamilə belə deyək də, orada dedicated adamlar var. Amma indi yaxşı tərəf nədir ki, yenə də bizim adamlarımız var. Birbaşa onlarla işləyirlər, problemi birbaşa görürlər. Aydındır. Və bu yolda yəqin ki, sən özün də bundan razılaşarsan ki, ən böyük töhfə verənlərdən biri də elə Y Combinator olmuşdu. Və bilməyənlər üçün biz deyək ki, Y Combinator nədir? Y Combinator Amerikada qurulmuş, Bostonda qurulmuş və yəni VC dünyasının, startup dünyasının çox belə deyək də
özəyi olan bir qurumdur, hansından ki Airbnb-lər, Dropbox-lar, Coinbase-lər və s. Çıxıbdır və Y Combinator-a qəbul olmaq reyti dünyanın top 10, hətta 5 universitetinə qəbul olmaq şansınızdan belə çox aşağıdır. Çox seçicidirlər, seçim mərhələsində çox belə selektivdirlər. Mən istərdim ki, biraz biz ondan da danışaq. Necə oldu ki, ümumiyyətlə yol oradan keçdi və necə qərara gəldin ki, bizim yolumuzda bir YC toxunuşu olsa daha yaxşı olar və həmən proses necə keçdi, necə kömək elədi sizə və oradan sonrası necə oldu? Çox maraqlıdır. Hı -hı. Hə, Vice-ın adını da mən Azərbaycanda olanda belə çox, necə deyirlər, ötəri eşitmişdim. Biz o vaxtı məsələn Baramada otururduq. Bəzi adamlar hələ də qalırmı bilmirəm. Amma məsələn o vaxt heç bilmirdim də, məsələn bunların əslində kökü Vice-dən gəlir. Yəni bu konsepti Vice yaradıb dünyada. O akselerasiya mərkəzi terminologiyasını. Bu öz işimizi işləyəndə biz 2021-in ortaları falan idi. Biz artıq əlimizdə MVP falan var idi. Bir-iki müştəri yoxlayırdı. Belə müştəri demək olmazdı da, yəni yoxlayırdılar. Amma artıq müəyyən bir istiqamətdə olduğumuzu düşünürdük. Ona görə qərar aldıq ki, yavaş-yavaş seed round toxum mərhələsini eləyək ki, müəyyən qədər finance əldə edək. Çünki həmin vaxta qədər mən öz pulumu qoymuşdum, bir də dostlarım müəyyən bir məbləğ yatırmışdılar. Toplam 100.000 civarı belə deyək. Ortada bir pulumuz var idi, o da belə deyək də müəyyən qədər özümü saxlayırdım, müəyyən qədər bir-iki nəfərə çox kiçik maaş ödəyirdik. Seed round eləmək istədik ki, müəyyən məbləğ əldə edək, artıq komandanı formalaşdıraq. Biz ondan bizim şirkət Hollandiyada qeydiyyatda idi. Biz istədik Amerikaya transfer eləyək, çünki biz oradakı VC-lərlə görüşəcəkdik. Yəni onları təbii ki, nəinki Amerikada, Avropadakı və digər yerlərdəki VC-lər US-də əsasən delivery tərəfdə olan legal entity-yə daha isti baxırlar, çünki o delivery-dəki struktur belə deyək də gold standart sayılır. Yəni oradakı corporate lawyerlər, corporate structure, məhkəməsindən tutmuş hər şeydən qədər o sistem hamı tərəfindən başa düşülür deyə oranı tərcih edirlər. Hətta Avropadakı bir neçə VC ilə danışmışdım. Onlar belə deyirlər ki, US-də tərcih edirlər invest eləməyi. Biz ona görə başladıq US-ə daşımağa. Həmin mərhələdə də artıq bir neçə adamla görüşürdük. O vaxt kimsə dedi ki, bəs nə əcəb akselerator falan istəmirsən? Mən də çox da belə marağım yox idi. Məsələn, Vice-in deyəndə artıq mən o vaxt bir ciddi analiz elədim ki, kimdir falan. Dedim, ola bilər, maraqlıdır. Elə girdik Vice-yə, apply elədim. Sonra yadımdan çıxdı, çünki başımız şeylə, seed round-dan qarışıq idi. Seed round dediyim, yəni qarışıq o şey mənasında bütün günü intervyularda deyildi. Amma bir raising prosesinə girəndə, bir fundraise prosesinə girəndə bir çox şeyi başlayırsan üzərindən keçməyə. Məsələn, positioning, messaging, nəyi build edirəm, necə edirəm, vision falan. Yəni bütün günü beynin o şeylərlə məşğuldur. Ona görə biraz yadımızdan çıxdı. Sonra bir mail aldıq ki, bəs intervyuya dəvət olunursunuz. Onda yadıma düşdü ki, hə biz var idi falan. Həmin vaxta qədər də biz 4 ya da 5 belə angel, micro VC, nə VC belə görüşmüşdük. Müəyyən qədər də practice-imiz var idi. Evet, intervyuya çağırdılar, getdik intervyuya. İntervyu 10 dəqiqə çəkdi. 6 nəfər oturmuşdu ya, səhv eləmirəmsə 6-7 nəfər. Hansı ki, hamısı belə deyək də öz sahələrində samballı adamlar idi. Sonradan məsələn bir-bir tanıdım onları. 10 dəqiqə ərzində məsələn növbə ilə sual verirlər. Hətta biri sualını verirdim mən, deyib sözümü qurtarmamış o birisi başqa sual verirdi falan belə bir dəqiqə. Hansı sual, kim, necə? Belə heç bilmədim. Yəni 10 dəqiqə bir 10 saniyə kimi falan keçdi. Çünki
Həm sağ ol dedilər. Mən də öz-özümə belə bir hiss gəldi ki, yəqin pis keçdi ki, bunlar belə tez sağollaşdılar. Çıxandan sonra mənim o co-founderim də qoşulmuşdu. Dedim nə qədər oldu? Dedi ki, 15 dəqiqəyə yaxın oldu. Əslində 10 dəqiqə olmalı idi. Heç nə, ondan sonra bir zəng oldu. Nəyləsə əlavə bir-iki sual verdilər şeylə bağlı. Nə bilim, cap table necədir? O belə xırda şirkətin strukturu ilə bağlı suallar. Ondan sonra növbəti gün cavab yazdılar ki, təbrik edirik falan. Belə proses belə olmuşdu. Sual bu hissə ilə bağlı idi yoxsa Əslində hələ sualı bu unutdum mən. çox maraqlı idi və bundan sonra elə özündə də bir böyük bir journey başlayır. Sizə bir partnyor təyin eləyirlər, belə deyək də təyin eləyirlər. Siz onunla bir yerdə işləyirsiniz. Sizin orada çox belə deyək də sahənin, industriyanın böyük insanları ilə mentorluq almaq şansınız olur. O necə baş vermişdi sizdə? Elə dediyiniz kimi, qrup partnerlər olur. Məsələn, bizim qrup partnerimiz birisi Algolia deyilən bir search startupı var. Kifayət qədər uğurlu bir startupdır. Onun co-founderu idi. The Script adında bir startupın co-founderu idi. Təbii ki, industriyadan çox yaxşı məlumatı olan, görmüş, keçirmiş adamlar belə deyək. Ondan başqa sessiyalar da olurdu. Nə bilim, Stripe'ın co-founderları gəlirdi, Ripling'in gəlirdi və s. Bir böyük belə təəssüf hissi keçirirəm ki, korona ilə bağlı onlayn oldu. Amma Vice-in ən böyük effektlərindən biri networking-dir, o şəbəkə qurmaq, bu əlaqələri qurmaq insanlar arası. O da ki, məsələn, orada gedib qalsaydın daha yaxşı onu eləyə bilərdin. Ən böyük itirdiyimiz məqam o oldu Vice ilə bağlı. Amma mən düşünürəm ki, ən böyük orada qazandığımız hissə vision oldu. Nə mənada vision? Bəzən bir şeyləri düşünəndə bəzi məqamlar belə şey olur, qaranlıq, yəni görmürsən, sanki daha da yüksəyi var, daha da yaxşısı var falan. O gedib o topu görəndə, yəni onları necə build elədiyini falan, necə o şirkətləri build elədilər, nə kimi problemlər gördülər. Artıq düşündüyünün o tərəfində bir çox şey olduğunu başa düşürsən ki, yoxdur, yəni düz düşünürsən, doğru düşünürsən, belə çünki mis deyirlər, o qaranlıq məqamlar qalmayıb. Yəni bundan ötəsi yoxdur o mənada. Ona görə həm visionu, həm yəni başqa bir şey ola bilməz. Tam ona hakim olursan, adamları görürsən, insana özgüvən gəlir. Çünki yəni onu eləmiş adamların çox da səndən fərqli olmadığını görürsən. Yəni biraz daha çox işləmək, yəni və məsələn müəyyən bir var olan bir problemi fokuslanıb onu həll etməyin falan. Sadə, əslində bəsitdir. Bir uğurlu bir şirkətin resepti. Onu başa düşürsən, görürsən və bunlar sənə biraz şey verir. Həm dediyim kimi vision tərəfi var. Həm o adamlarla artıq belə deyim də, istəsən olan hamısı ilə əlaqə qura bilirsən. Bir Vice, sanki bir universitetdən çıxmış kimi bir Vice alumni kimi onlarla əlaqə yarada bilirsən. Amma başqa tərəfdən də məsələn biz Vice-dən qabaq deyirdim, seed eləmək istəyirdik. Yəni orada da belə bir adamlarla, investorlarla əlaqə yaratmağa çalışırdıq. Vice o tərəfdən birbaşa bir ştamp oldu. Nə mənada? Çünki biz Vice-da olduğumuz müddətdə 100-ə yaxın inbound investor oldu, e-mail oldu. Amma görüşmək istəyirdi. Təbii ki, hamı ilə görüşə bilmədik ki, onların 20-30 ilə görüşdük belə deyək. Amma məsələn tamamilə şey dəyişir, yəni birdən-birə belə deyim də hamının diqqət mərkəzində olmuş olursan. Təkcə həmin vaxt yox, sonrakı investment roundlarına da kömək eləyir. Çünki sanki Vice tərəfindən approve olunmağın Harvard bitirmiş kimi bir etiketi olur. Evet. Avantajlı, yəni istifadə etmək lazımdır. Əgər varsa, yoxdursa mən düşünmürəm ki, Vice-in olub olmamağı
successful şirkəti yaratmaq üçün çox Hı da hı. böyük kriter olduğunu düşünmürəm. Ən böyük Evet, məsələ doğru problemi, fiks eləməyin, müştərilərin olsun, produktun olsun. elədir, doğrudan da elədir. Və əslində bu qürur vericidir ki, biz bilirik ki, Y Combinator-dan bir azərbaycanlı founder var. Amma bu məsələnin bir də, yaxşı olmayan tərəfi odur ki, sən sadəcə bir nəfərsən. Bundan başqa yoxdur. Dediyin kimi, yəni o demək deyil ki, kimsə YC-yə getməyibsə, o yaxşı founder deyil, oranın əlaması deyilsə, yaxşı deyil. Amma, əlbəttə ki, çox xoşdur ki, görmək belə yerlərdə bizim də ölkəmizdən, təmsil olunanlar var. Eee, Biz bu, epizodları bir 40-45 dəqiqəlik maksimum, çəkirik. Ona görə də artıq son 1-2 suala yaxınlaşırıq. Doğrudan da əslində çox xoşdur, Hı hı. danışmaq, bu təcrübələri bilmək. Amma ki, biz istəyirik ki, kifayət qədər bunu, kompakt saxlayaq. Sona doğru yaxınlaşanda mən istəyirəm ki, elə əslində ən önəmli məsələlərdən biridir, və mən buna toxunmaq istəyirəm ki, Biz bizim ən azından fond olaraq, ümumiyyətlə dünyada da belədir də, nəticəmiz budur ki, fərqi yoxdur, yaxşı məhsul, fərqi yoxdur, yaxşı problem və sairə, yaxşı network. Əgər yaxşı komanda yoxdursa işin arxasında, mümkün deyil ki, o şirkət nəinki milyardlıq, heç olmasa bir neçə milyonluq şirkət belə olsun. Biz burada daha çox səndən danışdıq, səni ortaya qoyduq, onun ətrafında danışdıq, amma ki, co-founderlar və timdən, o core timdən, günün birinci gündən yanında olan insanlardan, barəsində nə danışmaq istəyərdin? Çünki onları bir vizyona inandırmaq var, onun dalınca getməlidirlər, səndən ən çətin gündə bir yerdə olmalıdırlar və sairə. Bir tim hissəsinə də mən istəyərdim ki, çox qısaca, değinək. Bu Əlbəttə, timdir, necə əslində mənim çalışırlar? mənim dəfələrlə, yəni bizim şirkət içərisində danışdığım mövzulardan biridir. Eee, Ümumiyyətlə ingiliscə company sözünün açıqlaması insanların topluluğu mənasındadır. Evet, Məsələn, hətta, məsələn, biznes xaricində də istifadə edirlər. Gəl müəyyən şeydə mənə company elə, yəni bir, müşahidə etmək. yoldaşlıq elə. Eee, Məsələn, biznes tərəfin, yəni biz dediyim kimi engineering background-undan mühəndislik background-undan gəlirəm. Yavaş-yavaş zamanla biznes tərəfi öyrənmişəm və öyrənməkdə davam edirəm. Əvvəl də elə düşünürdüm. Sadəcə biznes mindset-ə gəlmişəm deyə yox, əvvəldə də düşünürdüm. Amma getdikcə, işin içinə girdikcə nə qədər böyük olduğunu başa düşürəm. İnsanların, yəni məhsulu, şirkəti, hər şeyi uğurlu edən əslində komandadır. Ona görə inanılmaz, diqqətliyəm. Yəni kim komandanın parçası olur, nə şəkildə, sadəcə iş olaraq yox. Məsələn, eee, əslində bir nəfər məsələn, potensial çox yaxşı bir kandidat idi. Amma məsələn, attitude-u, yəni o Hı, davranışı falan, məsələn, orada bəzi, qırmızı bayraq deyirlər, red flaqları gördüm deyə, məsələn, o adamı götürmədim. Mən çox da heyfsləndim. Yəni çox da texniki olaraq, çox yaxşı background-u vardı. Eee, Çünki belə deyim də, hal-hazırki komanda çox inanılmaz, belə deyim də, hamı bir-birinə respectful, komandanın hardasa 60% də bizim, belə deyim də, mənim ətrafımdan və ya mənim iş yoldaşlarımdan gələnlər var. 60% belə big tech-dən gələn adamlardır. Çünki problemimiz o sahədə olan problemdir deyə daha baha da olsa məcbur o tərəfdən adamları çəkməyə başladıq ki, məsələn də 100 nəfər olmasın, olsun 30 nəfər, 20 nəfər, amma, eee, problemi görmüş, o problem üzərində işləmiş adamlar olsun. Amma hə, mən düşünürəm, yəni bunun zamanla da daha da, hal-hazırda nəticəsini görürəm bu arada. Amma zamanla da çox böyük effekti olduğunu görəcəyimi düşünürəm. Ona görə hər bir adama çox diqqətliyəm. Təkcə məhsulun ya da şirkətin sonda uğurlu olmağından başqa,
Bir də mən hər gün orada işləyirəm axı. Mən işlədiyim, hər kəsin işləməyə zövq ala biləcəyi bir mühit olsun. O mühit də bir növləri insan münasibətləridir. Çünki nə qədər bəzəkli bir yerdə də otursan, pis yerdə də otursan, amma sonda insanları motivasiya edən və ya onları motivasiyadan salan bir insanın xoş bir sözü və ya bir sifət sallaması ola bilər. Və də ona görə mən nömrə 1 baxdığım məqamlardan biri, hətta texniki qabiliyyətdən qabaq, onların bir-birinə necə münasibəti, hər kəsin müxtəlif xassəti ola bilər, amma bir-birinə qarşı hörmətli davranması və heç kimi özündən yuxarı görməməsidir. Buna görə heç bir title məsələsi də bizdə yoxdur. Yəni mən özüm belə CEO mənim üçün sadəcə bir vərəqdə bir sözdür. Yəni kiminsə bir responsible olduğu alana girəndə mən orada onun direktivini izləyirəm. Yəni çünki hər kəsə öz sahəsində yetki vermək, onu da xoşlayıram ki, hər kəs öz hissəsini götürsün, öz hissəsinin ağası olsun, öz hissəsini götürsün, aparsın. Belə. Yekunda çox böyük, yəni bir nömrəli şey olduğunu inanıram insanların. Elədir. Və Yəni bu barədə bunu minlərlə adamdan necə o şəkildə o şeyə daşımaq onun üzərində düşünürəm. Necə bunu davam eləmək olar uğurlu bir komandana. işin texniki tərəfindən, müştəri tərəfindən daha çox hər halda yəqin ki, ən çətin hissəsi komandanı bir yerə yığmaq, onları idarə eləmək, onları bir şeyə inandırmaq və bir mədəniyyətin altında saxlamaqdır. Sən də artıq o yavaş-yavaş qaraj mərhələsindən keçirsən elə bir mərhələyə ki, orada artıq nisbət korporativ sistemdə olması nisbət ona yaxın bir şey olur ki, orada artıq bir mühit, bir mədəniyyət, şirkətin özünün bir kimliyi var və hər kəs buna ayaq uydurmalıdır və ona uyğun olmalıdır. İstəyərdim ki, biz artıq yekunlaşdırırıq. Mən istəyərdim ki, səndən gəlməsi bu çox önəmlidir. Çünki əgər bir şirkət yaradan bir startap, entrepreneur, təsisçi kimisə nümunə alacaqsa, mənə elə gəlir ki, onun ala biləcəyi ən yaxşı nümunələrdən biri sənsən və ona görə mən istəyərdim ki, sən özün çox belə balaca bir 2-3 pointlik bir məsləhət deməzdim, amma ki, nə görürsən, necə görürsən, nə olsa daha yaxşı olar. Mən istəyərdim ki, o barədə biraz danışasan, son sözləri deyəsən və biz ondan sonra yekunlaşdıraq. Kimə? Kim üçün? Bizi izləyənlər də kimlərdir? Əsasən ən azından biz öz səhifəmizdə bunu izləyirik də ki, kimlərdir? Fresh graduate-lardır, tələbələrdir, məlum məsələdir. Şirkətlərdə hal-hazırda işləyən və mən onları belə görürəm ki, ilişib qalan insanlardır. Bəlkə də nəsə cəsarətləri çatmır çıxmağa, nəsə eləməyə. Yaxud da ki, nəsə edir, nəsə bir startapı var bu adamın, amma başa düşmür ki, yəni bu belə olmayacaq da. Yəni ya sən səhvsən, ya sənin ətrafındakılar səhvdir, ya ümumiyyətlə gördüyün iş çox səhvdir. Yəni çox belə geniş bir kütlədir. Sən özün onsuz ki, bizim ölkəmizə belə deyək də bağlılığın var, sənə yad deyil burada heç nə. Ona görə belə bu kütləyə bir nə demək istəyərdim? Mən düşünürəm ki, əslində indi bu biz yekunlaşdırırıq deyə onu 2-3 cümlə ilə heç cür onu qısaltmaq olmaz. Mən o barədə düşüncələrimi paylaşmaq hissəsinə gəlsəm də. Amma mən nə düşünürəm? Əslində işin kökündə inam məsələsi var. Çünki özüm başlayanda da o məsələ var idi ki, necə yəni heç bir Azərbaycanlı görə bilmirəm, bir şirkəti var, müəyyən şeyə çatıb və ya exit eləyib falan. Misal olaraq şeyi verə bilərəm. Yadınızdadırsa, məsələn, biz judoda olimpiya çempionu olanda hamı başladı, böyük bir qism uşaqlar həvəslənməyə başladılar, judoya getməyə başladılar. Ondan sonra bizim əslində bu tipli idmanlarda, individual idmanlarda get-gedə daha da yaxşı vəziyyət alırıq. Amma görürsünüzsə, yəni işin kökündə heç kim gedib bir judoda necə olmalısan deyə heç kimə öyrətmədi. Bu bir nəfərin effekti hər kəsi
Bunun mümkünlüyünə inandırandan sonra çünki bu inam ən böyük şeylərdən biridir. Qalan hamısı detaldır da, belə deyək. O tərəfdən də mənim, hələ success demək üçün tezdir. Kimlərdənsə 1-2 addım qabaqda ola bilərəm və məndən də 1-2 addım qabaqda olanlar var. Mən, eee, onları izləyirəm, yəni onlardan məsləhət alıram. Amma dediyim kimi, mənim də arzum odur ki və Azərbaycan üçün düşünürəm bunu. Yəni bizim də başqa azərbaycanlı uşaqlar da var. Bir-iki addım məndən qabaqdadırlar hətta. İnşallah onlar exit eləyərlər və ya biz gələrik, biz exit eləyərik. Exitdən sonra bir IPO ola bilər və ya başqa bir şəkildə ola bilər. Həm yaxşı bir büdcəmiz ola bilər ki, biz buna bir finans kimi bizim Azərbaycana çünki məsələn bunun nümunələrini görürük. Məsələn, İsraildə Hımm. orada inkişaf eləməyin səbəbi ordakı exitlər gedirlər, təzədən yenidən pul yatırırlar geri. Belə bir çarxın olmağıdır, amma o çarxın da başlanğıcı birinci növbədə bu arada demirəm mən olum. Yəni kiminsə exit eləsin, insanları həvəsləndirsin. Yəni bu utopiya deyil, bu mümkündür. Və müəyyən qədər də pul artıq ora gətirək, indi müəyyən qədər artıq bizdə VC-lər yaranır, fonlar falan var. Amma bunun davamı gəlməlidir. Bu biraz natural forma almalıdır. Sadəcə dövlət dəstəkli və ya individual adamlar yox, müəyyən məsələn o yolu keçmiş adamın da gəlib ora yatırım olmalıdır. Və o Dəstək. adamın da gəlib Azərbaycanda 1-2 kəlmə deməyi daha inandırıcı olar, daha insanlar ona qulaq asar ki, bu adam bu yolları keçib gəlib. İşin kökü, yenə deyirəm, yəni biz o şəkildə bir, istiqamət verə bilərik. Qalan hamısı detaldır məncə. Maraqlıdır və doğrudan da elədir. Yəni elə bir məsələdir ki, danışdıqca burada bitməz. Çünki nümunələr çoxdur, deyiləsi sözlər çoxdur, keçilmiş yollar çoxdur, ağrılar çoxdur və biz ümid eləyirik ki, biz Vüsalı, IOMT belə böyük bir exit edəndə görək. Bu həm təkcə bizim portfolyomuz olduğuna görə yox, məsələ azərbaycanlının, dediyimiz kimi də getməsi, qlobal bir arenada böyük bir iş görməsi və sən dediyin kimi bir hamının o axtardığı o məsələ ki var, o success story, bugünkü gündə hamı onun arxasınca düşüb ki, bir dənə belə bir case olsun ki, bu işin nə qədər ciddi bir iş olduğunu, nə qədər böyük bir iş olduğunu birinci növbədə görülsün. İkinci növbədə də ki, bəlkə də bir IMT, mafiya oldu. O şirkətdən də çox güman ki, çıxacaqlar. Oradakı çalışanlar öz şirkətlərini quracaqlar, başqa şirkətlərə yatırım edəcəklər və bu bütün dünya praktikasında belə olubdur. Çox güman ki də bu Azərbaycan üçün də belə olacaq. Mən deyim ki, məsələn bizim şirkətdə bir neçə adam var ki, mən baxıram ki, onlar çıxıb şirkət qura bilərlər həqiqətən. Hı hı. Hətta mən onların şirkətində belə işləyə bilərəm. Yəni o dərəcədə yaxşı beyinlər var. İnşallah yaxşı exit eləyim. Onlar da pullarından zaten bu işdə bir dəfə olan kənar qala bilmir. Yəni daim bir şeylər eləmək istəyəcək. 100%. Yəni bu çox belə deyək də, bəlkə də asılılıqlar arasında, addictionlar arasında ən sağlamıdır. İndi baxmayaraq ki, bunun da öz çətinlikləri var. Amma heç olmasa bir şeyə asılı olacaqsansa, buna asılı olmaq nisbətən daha yaxşıdır. Yəni bizim danışmaq istədiyimiz əslində bu qədər idi və çox belə yaxşı alındı ki, biz həm keçmişə baxdıq, bugünkü gündən danışdıq, sonrakı günləri biz danışdıq və icazənlə də biz yekunlaşdıraq. Çox xoş oldu Vüsal. Səni Mənim üçün də çox xoş oldu. Çox sağ ol Samir dəvət elədiyin üçün. təşəkkür edirəm və biz çalışacağıq ki, bizim gördüyümüz, başqalarına nümunə olacağını düşündüyümüz insanları həmişə burada host edək, onlar danışsınlar və görsünlər ki, insanlar da görsünlər ki, doğrudan da, yəni qlobalda bir fərq yaratmaq mümkündür. Təkcə lazım olan şey əlbəttə ki, sənin dediyin kimi inam. Təşəkkürlər.